Salam hörmətli izləyicilərimiz, Yeni Romanında 316 sayılı məktəbin yaxınlığında yerləşən 2 sot torpaq sahəsinin içində inşa edilmiş 2 mərtəbəli üstü mansardlı həyət evi sizə təqdim edirəm. Sənəd, çıxarış, xüsusi mülkiyyət, fərdi yaşayış üçün olan torpağın çıxarışıdır. İstəyə görə evin kupçasını da almaq olur. Belə həyəti var. Bura balkondur. Girəcəkdə koridordur. Sağda evin mətbəx hissəsidir. İstilik sistemi kombidir. Bura qonaq otağıdır. Bu yanda yataq otağıdır. Bura sanitar qovşağıdır. Belə bir sanitar qovşağıdır. Pilləkənin altı kladovkadır. Mərtəbələr arası monolit betondur. İkinci mərtəbə 3 otaqdan və sanitar qovşaqdan ibarətdir. Bura sanitar qovşağıdır. Bura bir otaqdır. Bura geniş bir yataq otağıdır. Burada növbəti yataq otağıdır. Balkona çıxışla. Qalxaq növbəti mərtəbəyə, üçüncü mərtəbəyə. Üçüncü mərtəbə mansarddır. Açıq mansarddır. Hündürdür. Baxın. Sənəd dediyim kimi torpağın çıxarışıdır, xüsusi mülkiyyətdir, fərdi yaşayış üçündür. Su, qaz, işıq, kanalizasiya var. Ətraflı məlumat üçün 055 525 66 56 nömrə ilə əlaqə saxlaya bilərsiniz.